Miricab Abdullayev Əks Qütblərin Dostluğu adlı kitabını təqdim etdi. Başrol qəhrəmanları 2 nəfərdir ki, bunlar ayrı yol adamı olsalar da, hər hansısa bir cəhət bunların ikisini bir-birinə bağlayır və bunlar dostluq edirlər. Əsərin içində əsasən fəlsəfiyə, yəni insanın dərin düşüncələrinə, bu kimi amillər mühüm rol oynayır. Dərin düşünmək lazımdır, düşüncə və sevgi, məhəbbət. Yəni bu iki insanı düşüncə və sevgi bir-birinə bağlayır. Ona görə də özünüz gördüyünüz kimi kitabın üz qabağında bir dənə üzr istəyirəm. Bəli, biri bu cür, biri bu cür təsvir olunur və ürəklə beyin, yəni düşüncə və ürək əsasən bunların bir-birinə bağlanmağının əsas səbəbləridir. Fəlsəfi düşüncələrin üstünlük təşkil etdiyi kitabda bir çox vacib nüanslara da toxunulub. Dünyaya gələn bütün insanlar məgər eyni şərtlər, eyni amillər və ya eyni zəmində dünyaya göz açırlar? Əlbəttə ki, yox. Biri cəngəlliklər içərisində dünyaya göz açırsa, biri güllük gülistanlıqda dünyaya göz açmış olur. Biri palçığın, çirkabın içində dünyaya göz açırsa, biri səliqəli, təmiz gözəlliklər olan bir mühitdə dünyaya göz açır. Bu səbəbdən də bu iki fərqli atmosferdə dünyaya göz açan insanın müqayisəsini apararkən gərək biz daha da əvvələ gedərək onların dünyaya göz açdıqları zamanın şərtlərini də nəzərdən keçirək. Bundan sonra biz bir insanın etdiyi səhvlərə və yanlışlıqlara görə onu qınayaraq, onu müttəhim kürsüsünə çıxarıb tənbəh edə bilərik. Yazıçının sözlərinə görə bu əsər yaxın zamanda Azərbaycan oxucusunun əsas stolüstü kitabına çevriləcək. Əsərdə bəzən tutaq ki, 2 dənə kəndçi personajdan danışılırsa, bunu elmi cümlələrlə ifadə eləmək sizcə nə dərəcədə düzgün olar ki, yəni oxucu bir anlıq yaşamalıdır o prosesləri, orada olan hadisələri, orada olan hər şeyi yaşamalıdır. Onu yaşamaq üçün də, bəzi ara sözlərdən də istifadə olunur və cümlələri də istər-istəməz elə qurulur ki, yəni o şeyə də elə bir anlıq məişət dilinə elə bir ki, bəli, uyğunlaşdırılır. Mən oturum, bunu ancaq siz dediyiniz tutaq ki, terminlərlə, nə bilim, mükəmməl orfoqrafiya səviyyəsində yazım. Bəlkə bəziləri mənim kitabımı hər hansısa istəyirəm ki, kənddə tutaq ki, kənddə oxumaqla elə bir əlaqəsi olmayan insan da əlinə alaraq çox rahatlıqla içinə girib oxuya bilsin. Rahatlıqla içinə girsin və əsəri alsın əlinə. Axıra kimi də oxuyub çıxacaqdır. Çünki bu çox sadə dildə yazılıb. Yəni qətiyyən burada necə deyim sizə də o çətin şeydə, nə bilim, ensiklopedik dildə yazılmayıb bu əsərdə. Çünki hamı oxusun, cəmiyyət məlumatlansın. Burada ən əsas insanların məlumatlanmalı çox hadisələr var. Siz özünüzə də məsləhət görürəm ki, siz özünüz də oxuyun. Oxuyarkən də görəcəksiniz ki, həqiqətən çox şeylər insanlar öyrənəcəklər. Yəni öyrənməli də çox şeylər var.